آمين. بسم الله الرحمن الرحيم ويذكر اسم الله في أيام معلومات على ما رزقهم من بهيمة الأنعام أكلوا منها وأطعموا البائس الفقير صدق الله العلي العظيم. Bildiğiniz gibi bu ceza İmam-ı Muhammed-i Bakir aleyhissalatü vesselamın şehadet akşamıdır ve o ağanı bir ziyade edemeliyiz. Ama onun hakkında olan söhbetimiz sabah inşallah gündüz hutbenin biri cüme günü ona ait olacak. O ağanın fazilətindən, fəzailindən, bu ağanın tevellüdünden ve şehadetinden söhbet açılacak. Bu mübarək ayəti diqqətinizə çatdırdım. Həc surəsinin 28-ci ayəsidir. Allah daha belə buyurur. Və yəzkür ismallah. Allahı yad edin, Allahı xatırlayın. Məlum olduğu kimi insan hər zaman gələ Allahını yad etsin, Rəbbini xatırlasın. Əgər bir adam Allahı unutmasa, həmişə yad etsə, günah etməz. Zikrullah, Allah zikri əksinə olmasa olur qəflət. Boş-boşuna insan yaşayır, diqqət yetirir bu aləmdə nə iş görür, nə yəs edir, nə üçün bu aləmdə nəfəs alır, verir, hara gedirsək, haradan gəlir, xəbər olur, qəflətdə olur. Amma bəzi insanlar var, onlar Allah zikri ilə həyatdan sürərlər. Və yəzqurum ismallah. Allah Teala buyurur ki, bəzi insanlar var, onları deyir ki, onlar Allahı xatırlayarlar, yad edərlər, Allahı unutmazlar, nisyan əhli olmazlar. Amma bu mübarək ayə həccdə olanların məsələsindən yad edir, toxunur və həccdə ziyarətdə olanlara bir neçə dəfə Allah Teala zikrullahı xatırladır. Bildirir ki, Allah'ı zikredin, Allah'ı zikredin, eləməklə filan əməl eləyin və Allah'ı zikredinməklə həcc əməlin yerinə yetirin və Allah'ı zikredinməklə yəni gedin, ondan da qayıdın. Bu mübarək ayə Səhəb surəsinin 28-ci ayəsində buyurur ki, və yəzkür ismallah fi əyyamin məlumat. Məlum olan günlər ki var, həmin günlər Allah'ı zikredin, xatırlayın. O kəslər ki, həmin günlər Allah'ı yad edirlər. Məlum olan günlər hansılardır? İşarə olur həmin günlərə ki, Ərafat olar, ya Ərafatdan qabaqçı günlər olar, bir gün qabaq məsələn tərbiyə olar, ya Ərafat olar, mütləq qurban olar, minada olan günlər olar, minada üçüncü əyyamın təşrik var, həmin günlər olar. Yəni, həmin günlər Allah qədər buyurur ki, sizlər Allah'ı yad edin. Ki gəlibsiniz, gör hansı vilayətdən düşürsünüz Məkkəyə. Siz həcci yerinə yetiribsiniz, təvaf edibsiniz, səy edibsiniz. İndi gəlsə qurban kəsirsiniz minada, Allahı yad edin. Və yəzkür ismallah fi əyyamin məlumat alə ma razaqəhum min bəhiməti ənam. O Allahı yad edin ki, Allah sizə dörd əyalı heyvanlardan buzi verdi. Heyvan sizə nəsib elədi, siz onu kəsirsiniz, yeyirsiniz ətindən. Burada da aiddir bizə. Biz gərək Allaha yad edək ki, Allah bu nimətləri bizim ixtiyarımızda qoydu. Həcdə olanların qurbanı kəsəndə Allahı yad etsinlər ki, Allah da o nimətləri insanın ixtiyarında qoydu. Fəkulu minha. İndi ondan başqa, 36-cı ayəsində yenə də Allah mütəal toxunur həmin məsələyə. Vəl-buduna, budun həm o heyvanlardır, o dəvələrdir, o ki kəsirsən orada qurulan budur, qurbanlasınlar ki. Vəl-buduna cəalna ələqum min şairillah. O qurban kəsirsiniz, Allah sizə onun ki qərarı verir, o şairullahdır.
Allah təbarək və təalanın qoyduğu sünnətdir, Allahın qaydasıdır, Allahın qanunudur, Allahın sünnəsidir yer üzündə ki, siz qurban kəsirsiniz. Ləkum fiha xeyr, o heyvanlardan sizə xeyr var, bərəkət var. Fəvqurus məllah, yenə Allah təala bu ayda vurur. Həmin vaxtda yenə Allahı yad eləyirsiniz, nə zaman? Fəzkuris Allah aleyhə səvaf fə idə vəcəbə cünubuhə. Bir zaman ki, o heyvanı gətirsiniz belə, ondan sonra da yıxırsınız yerə, yenə həmin vaxtlarda Allahı yad eləyir, Allahı xatırlayın. Fəkulu minhə. 28-ci ayəsində Allah buyurur ki, qurbanı kəsirsiniz, mən istəyirəm bu qurbanı kəsirsiniz, sizinlə yadınızda Quran ayəsində. 28-ci ayə Həc surəsində buyurur ki, فَقُلُوا مِنْهَا özünüz dönmən yiyin وَاَتْعِمُنْ بَاِسَ الْفَقِيرِ və onun gözünüz yediğinizdən əlavə çətinlikdə olan fəqirlərə də ondan verin. Qurban adı. 36-cı ayəsində görün necə buyurur. فَقُلُوا مِنْهَا özünüz dönmən yiyin وَاَطْعِمُ الْقَانِعَ وَالْمُعْتَرِ Qani'i bu fəqirə deyənlər evində oturur, elə nə bir söz lazımdır çox sağ olun. Gəlmək əl açmır sənə, fəqirdir, ehtiyacı var, gələ insan onu axtaraq, gedə onun qapısına, necə həzətləri gedirdi, necə İmam Həsən gedirdi, necə ağalarımız gedirdi, Peyqəmbər, Adı Peyqəmbər gedirdi, qapısını da öldü yeməyə. O cür fəqirə deyirlər. Nə qoysun, nə qani? Bir buna verin. Vəl-muatər isə o şəxslərdir ki, ona gəlib sizə əl açarlar. Fəqir deyirlər. Dilənərlər ki, mənim acam, dilə gətirərlər, istəyərlər. Özləri sizə müraciət edirlər, həm də adamlar da verir. Məlum olur ki, kədalikə səhqər nahaləkum, Allah təbarək və teala bu heyvanları sizin keçirdi. Yoxsa siz o öküzün yanına gedə bilməz ki, hələ bir onu kəsirsiniz. Allah onu sizə tabi etdi, onu sizə müsəqqəm etdi, onu sizə kiçirdi. Ləalləkum təşkurun ki, şayət siz bunu etməklə Allah şükredənlərdən olasınız. Məlum olur ki, qurban kəsmək özü bir həcdə olanlar üçün vacib əməldir. Keçən dəfə bu ayəni diqqətsizə çatdırdım. Kim orada kəssə, imkanınızı kəsmədim, kəsə bilməsə 3 gün orada oruç tutacaq, qaydandan sonra 7 gündə burada oruç tutacaq ki, Allah belə olur. Amma o kəslər ki, onlar buradadırlar, bunlar neynəsinlər? Əlbəttə, Hz. Peyğəmbərimiz sallallahu aleyhi və aleyhi və səlləm və əyyəni Huda aleyhi və səlləm bu qurban günü, qurban bayramında əgər həcdə olsaydılar, o qanunlar riayət edirdilər. Yox, əgər evdə olsaydılar, vətəndə olsaydılar, necə keçirdilərdir? Həzrət Peyqəmbərimiz barəsində yazırlar ki, hətta havanın istiliyi olan və hətta havanın soyuqluğu olan, ona baxmazdı Rəsulullah sallallahu aleyhi və aleyh evindən çıxardı, gələrdi, qurban namazını qılardı. Qurban namazına verilən əhəmiyyət budur. Necə İmam Rıza aleyhissalam? Həmin hadisəni Xorasanda deyilərdir ki, yüzlərlə, minlərlə insan ağanın arxasında o namazı qıldılar və o sünnəni orada bəyan elədi. Eyni zamanda Hz. Peyqəmbərimiz sallallahu aleyhi və aleyhi və səlləm o namazı qılmazdan başqa eyni vaxtda qurban da kəsərdi. Hətta Ümmü Sələmədən rivayət olunur, Peyqəmbərdən soruşdu, o da dedi ki, bəs gedin qurban kəsir. Rivayət olunur ki, Hz. Peyqəmbər iki dənə qoz kəsirmiş, evində olan da həmin. Onun biri öz adında ki, deyərdi ki, özümüz üçündür ailəmiz tərəfindən, biri isə kimlərcə o kəslər ki, onlar deyirdi ki, onlar qurban kəsə bilmirlər onların adlarında və onları fəqirlərə təqsir edərdilər. Bu qurban məsələsi belə. Nəz qardaşlar, qurbancı kəsirsiz, bu qurbanı kəsəndə Məkkədə olanlar üçün o qurban gərək üç yerə bölünür. Biri özün yalan görür, ikisini isə bir fəqirə, bir yerində oturan bir dilənən fəqirə, qərbi yox, fəqir.
Yəni üçdən biri sənin doğrudur. Burada da olsa o işə əməl et. Qurbanı kişəsirsən, tək özün yeməkçin deyil ki, insanlar var, onlar möhtazdırlar ətə yeməyə. Get, axtar o qurban ətindən onlara təqdim elə və ondan sonra gəl, neynə, qurban namazına qır. Bu olan əsr qurban bayramı və bu olan sənin qurbanının qəbul olması. Hz. Rasulullah belə edir. Hətta səfərdə olanda da bir zaman müharibə vaxtı idi. Elə hicrətin ikinci ilində bəlkə ilk qurban namazı idi. Hz. Rasulullah bu işlərə deməli riayət edir. Əzizlərim, qurban bayramı əziz günlərdən biridir. Müqəddəs bir gündür, müqəddəs bir bayramdır. Amma Allah Taala istəyir, həmin bayramda sizlər fəqirləri də yad edəsiniz. Kasıbları da yad edəsiniz. Və çalışasınız ki, qurban ətindən onlara təqdim edəsiniz. Necə ki, Əmirul Müminin Əliyyə ibn Əbi Talib salamunali ildə qurban günü ət yiyəndə rahat olurmuş. Ki, bu gün müsəlmanlar ət yedirlər. Mən də rahat ət yedirlərəm. Amma heç qorşudan xəbər yox, acdır. Qovundan xəbər yox, acdır. Sən elə imkan var, kəsirsən, özün yersən bayramın mübarək, gərək onların da bayramını təbrik edəsən, onlara bir pay verməklə, qurban ətə çatdırmırsan, bir sədəqə verməklə. Allah mütəhal iki bayramımızda ikisində də fəqirləri yad etməyi sənə əmr edir. Biri qurban bayramında fəqirlərin payı var sənin qurban ətində, biri isə mübarək Ramazan ayı bitəndə, Eydül Fitrdə Allah buyurur ki, sən zəkat fitr ayır, amma fəqirlərə ver. Odur ki, Allah mütəhal qarşıdan gələn günlərizi mübarək eləsin inşallah. İmam-ı Baqirin şəhadətidir. Allah təala İmam-ı Baqir bizi məhşur əzim qiyamət günə. Sabahçı gün inşallah həmin günə qeyd eləyərik Allahın izni ilə və ondan sonraki xütbədə də Ərəfə gününün əməllərinə toxunar ki, qarşıdan Ərəfə günü gəlir. Ayın 12-si qurban bayramıdır, 11-i isə Ərəfə günüdür. Ərəfə günü də çox əzəmətli bir gündür. Ərəfə günü dua qəbul olunan, Adəmin duası qəbul olunan gündür ki, o günü əməlləri barəsində sabah günü ortaq ikinci söhbətdə işarə edirəm. Allah Taala sizin qəlbinizdə olan bəddənizi rəva eləsin. Amin. İlahi və Rəbbi xəstələrimizə şifa ver. Amin. Xüsusən o xəstələr ki, İlahi və Rəbbi həkimdən aciz qalmışıq bunlara sığınılmasına. Ona öz qüdrətini şifa ver. Amin. İlahi məhcid əhlin yerin göyü xəta bəlasından hifz elə. Amin. Həcdə olanlarımızı sağ salamat evlərinə qaytar. Amin. Xalis niyyətlərin həc ziyarətində olanların ziyarətlərini, dualarını qəbul edir. Amin. İlahi və Rəbbi bizlərə də gələn bu ziyarəti nəsib edir. Amin. İlahi və Rəbbi ölkəmizi, müsəlman dünyasını abad edir. Amin. Xalqımızın, millətimizin düşmənlərini, müsəlman ümmətin düşmənlərini zəlil xar edir. Amin. İlahi bizləri çətinliklərə imtihan eləmək. Amin. Kəs xalq üçün, millət üçün, asayiş üçün, zəhmət çəkirlərsə onları salamat elə. Amin. Assalamu aleykum və rəhmətullah və sallallahu ala Muhammedin və alihi tahirin. Amin.